Hər kəsə salam, Trigento Septim kanalında Bakılı Sehirbazın macəralarına davam edirik. Mən Septim, oyun seriyasının sponsoru Multistore, online oyunlar və servislər mağazası, hansında ki sistemə də, PlayStation'a da oyunlar ala bilərsiniz. Eyni anda da Discord, Spotify və daha nələr, mən bilmədiyim o qədər şey ola bilər ki. Deməli, başıma son neçə gündə gəlməyən qalmadı. İşıqlar söndü, xarab oldu. Xarab olandan sonra sönmüş işıqlar başqa şey xarab elədi. Sonra başqa şey düzəldənə qədər başqa şey xarab elədi. Onları hamısını yoluna qoyana qədər Hogwarts gecikdi. Əslində planlaşdırırdım ki, bir gündən bir Hogwarts gəlsin. Ay, yalla siyam pişiyinə bax. Çox oğraşdılar. Adamın ayaqqabısını istəyirlər, pis deyiləsən. Yəni, bir qram yeməyini kəssən, əysi eləsən, sən yeb ayaqqabının içində siyəcək. Bəli, o dərəcə belə heyvan, it pişikdi deyəsiydim, biraz mənası çıxdı. O qədər cındır pişikdi. Keçən bölüm gəldik, burada biz şey öyrətdik. Akio'nu öyrəndik. Akio bizə dartıb gətirir hər şeyi, Akio. Və burada tapmaca var, bu nədir? Aç görüm. Yuxarı baxanların arasında 0-5 olmalıdır ortada. 5 nədir ki? Sən amıqsan 5. 5 nədir? 0-3-2. Çoblet. Mən hələ də bu tapmacaları tapmağın yolunu bilmirəm. Aha, level 1. Əla. Mən hələ də başa düşə bilmirəm o tapmacalar necə tapılır. Gəlin o tapmacaları sonraya saxlayaq. Biz getməliyik hara? Deməli, məncə bir günə orada divarda başqa bir şey də var idi. Baba, buna bax. Bundan iki nədir? Fikir verin. At, 12, nə biləm. Nə deməkdir bu? Bir şeyə bax, ora girmək istəyir. Bir şey nə ol, bə? Bu. Bu. Məsi? Sən qollarına nə olub? Nəysə, bu oyunda xırda çoxlu-çoxlu buglar var, amma mən... Elon Musk oxşadı şəkildəkə. Amma mən ilişməyəcəm, yəni çalışacam. Ay, eləmə, ay, yazıqsan. Mən çalışacam ki, çox belə şey eləməyim də bu bıxırdım. Məsəl üçün, bu pişin içindən keçə bilirik. Buglar zad, realizmə zadə getmirəm. Əsas odur ki, əylənək. Mənə elə gəlir ki, oyunlarda əsas əyləncədir. Diyan, burada nə eləyə bilərik? Tapmacanı necə həll edirlər ki? Heç bir fikrim yoxdur necə həll edirlər. Biri aşağı baxır, biri yuxarı. At. Nə deməkdir bu, bilmirəm yəni. Nəsə, tapmacaları öyrənərik. Hələ qaçmır tapmacalar. Deməli, biz bura getməliyik nəyə öyrənməyə? Levioso, Wingardium Levioso eləməyə gedirik burada. Gidib nə Levioso eləyək. Daha doğrusu, eləməyi öyrənək. Sonra gələrik. Yəni, əsas sürjet xəttindən bir az keçirik, bir az yan xəttlərdən, bir az yan zirzibirlərdən, bir az yenə sürjet xəttindən sonra yenə boş-boş şeylərlə məşğul oluruq. Buradan belə hara gedirik, dəmə? Levelion! Bu nədir? Məsi. Mən bütün Hogwarts çəkib şihləri sığalayacam, mənə dəxlisi yoxdur. Razmerindən, rəngindən, formasından asılı olmayaraq bütün şihləri sığallamalıyım, bəli. Revelio! Nəsə çırt eləyir burada, nəsə yaxındır. Bu nədir burada? Hə, burada olmuşam usta. Aha, aşağı düşməliyəm. Xəritə super söhbətdir, bu kompas, bu. Bu, möhtəşəm bir şeydir. Mən xəritədə görə bilirəm orada. Görəm, globusları fırlasam hamısını nəsə verəcək naliyyət. Məndən heç nə getmir onsuda. Gəldi bir düyməm bastım, pisə. Burada gedirik Levioso öyrənməyə. Gedək Levioso eləyək. O, əcdaha sümükləri. Stupify. Hə, budur bacardığım. Bombarda partlayıcı. O ilə. Levioso. Nəysə, öz vaxtınızda bir-birinizi dağıdarsınız dümbələyinizi. Mən yeni... Nəysə, deyir mən... Nəysə, deyir, hər gün yeni tələbə var, amma bu əcdaha sümüklər mənə bir dəfə gəlib, 1878-dən.
Nəsə, biliklərindən biraz bahs elədi. Aha, taxtı bura sümüyün başına. Nəsə, müdür insanlara yaş çox da önəmli deyil. Levioso. A levitation. Deyir bugün məni Ay biraz saxla, saxlayın ha, çatdıramıram. Bula, tərcümə eləməyə çatdıramıram. Tərcümə edəcəm. Nəysə, sadə olun dostlar deyir. Əsas da döyüşdə. Öyrəndiyimiz şeyləri öyrənək. Xırda bir şeydən başlayaq. Deməli, bu gün biz deyir ki, tərcümə edeyim nə deyir arvad. Arvad deyir ki, bugün sizə elə bir şey öyrədəcəm ki, məni dəfələrlə ölümdən xilas eləyib. Pis adamlardan, yəni tünd döyüşçülərdən, qara döyüşçülərdən deyir də, qaranlıq tərəfin döyüşçülərindən. O da ki, Levioso. O birisi də təəccübləndi ki, Levioso qədər sadədir axı. Bu nədir ki? Bu nə qara bilər ki? Götür uşağı qaldırdı havaya, göstərdi ki, bax gördün nə qara bilər. Yəni sən peçin odun qoya bilər, havaya qaldıra bilər sənim. Arvad bizdə deyəsən hansısa bir gizlin komandanın üzvü idi vaxtı ilə Unspeakable. Danışıla bilməyənlər mi? Danışılmayanlar yoxsa danışmayanlar? Onların bir üzvü idi bir növ. İdi daha doğrusu və arvad öz təcrübəsini paylaşır. No, arvad da çox babad zarafat elədi. Dedi ki, hər il yeni tələbə gəlir, amma hər il əcdaha sümükləri, nadir əcdaha sümüyü gəlmir də mənə baş. Başa vurdular, saldılar. Axı takışa deyir, saxlayın özünüzü döyüşməyinizi başqa vaxta. Sio, Levioso! Eləməyi öyrəndik. Levioso. Qəşək. Kim daha arxa fonda? Aha, eləyən. Gəl, biraz daha böyük bir şey eləyək. Oh! Boy çəkdi. Arvad da bax, qoca arvad deyil. Donqardır beli, yoxsa özü elə gəzir. Gə başlayaq, sadə bir kastdan. Gördün necə geri çəkdi sən zərbəni? Gə, birinci dəfə Levioso elə. Aaa, başa düşdüm. Deyir, birinci Levioso elə rəqibin çaşbaş qalsın, sonra da adi zərbələri vur. İkinizdən başlayaq. Aaa, duel eləməyə başlayır, ha? Aaa, Hogwarts salamlamasının vaxtı bilir. Hogwarts salamlamağın. Aha, indi bu amıqla döyüşürük, gözlə. Bir, iki, üç, dörd, beş, altı, yedi, səkiz. Stupify, bilət. Levioso, vur, şak, şuk, şak. İyi, baba, eləcən döşürük. Sio, öldü. Pis döyüsən, ha, başlanmışsın. Ha, gördüyün kimi qəşəksən. Bizim adamın davolun sifatına bax. O, sən qoydum deyir, çətin vəziyyətə sən də bacardın, sağ Gryffindor-a xallar. Nəysə, deyir, göstərdiyim bugün şey əsasında deyə bilərəm ki, zor o seyirbaz olasın. Mən tələbələrdə möhtəşəmlik gözləyirəm. Onlar bacara bilər onu və bacarmalıdırlar. Duel bir şeydi, amma qara büyücülərlə dalaşmaq başqa bir şeydi. Hətta goblinlər də tam başqa bir şeydir. Başa düşdüm, professor. Məsləhət görürəm ki, özün üçün biraz məşq eləyəsən, bacardığın müddətcə. Ola bilər, Mr. Sallı səhə bir kömək ola bilər. Bu günlük zorsan, səndən əlavə saxlayacam, əlavə tapışırıqlar vermək üçün. Aha, bu sən kimsən? Düzgün tilsimləri bilsən, qara büyücülər səhə bir poxuymayacaq səndən. Poxuymayacaq, qorxacaqlar səndən.
Yaxşı dueldə yaxşı deyirəm. Mən hər şey dost yana saxlamağı sevirəm. Salam amıq. I enjoyed that. Kayf etdim döyüşdən. Babat duel idi. Amma ondan danışır. Çox zor praktikaydı. Praktika? Elə bil ekspertlə döyüşürdüm. Sebastian Salo bu arada. Gözləmirdim ki, yeni tələbə bu qədər belə babat ola. Bu arada, ola bilər sənin ilk duelin deyildi. Birinci zəfə idi. Çox istifadə eləməmişəm döyüşdə. Biraz döyüşmüşəm. Consider yourself lucky I held back. Fair enough. You owe me an honest duel when you aren't. Yekə xana cavab idi verdiyiniz. Deyir, deyir, bir sənə qədəm döyüşmüşəm, bəxtin gətirib, deyir, onda mən normal nəbdən duel borçlusan, real. Nə deyir, bəlkə sənin bir duel təşkilatına qoşaq. Maraqlı səslənir. Qeyri-rəsmi yəni. Davay say mənə. Əla, bilirdim ki, sənin haqqını düzdə düşünürəm. Hogwarts-dan vaxtını babac çitətmək istəsənsə, biraz qaydaları pozmalı olasan, indi və sonra. Yaxşı, ok. Sağ ol, Sebastian, görüşərik. Zövq idi sənə danışmaq, davay görüşərik. Qeyri-rəsmi mühitdə. Look on Brattleby'ni tap, saat güləsin yanında əgər maraqlıdırsa. Bu amıq bizə bir siz nə deyir? Amıq deyir ki, burada gizlin... Oh, burada gizlin duellər keçirilir. İstəyirsən sən qoşaq ora, qoşmaq üçün deyir, getməlisən qadağan olunmuş kitabxananın arasındasa gözləməlisən. Yaxşı, ok. Bizə konkret deyir, bu görsən, bu görsən, birinci round. Lucan Brattleby ilə danış. Danışarıq yaxşı. Dayan. Revelio amıq. Bu nədir? Bu heç o bir şeydir, gözlə. Mən bu otaqda sandıq görürəm, amma sandığın özünü görmürəm. Niyə? Bu göz mənə heç xoşuma gəlmir, deyim sizə. Akio, bəlkə Livioso. Bəlkə Lumos. Heç biri. Sən öl heç biri, dayan. Bu, bak görürsən, xəritədə sandıq var. Sandıq var, amma demirik, haradadır. Bəlkə bir mərtəbə aşağıdadır, bunu yandır görüm. How inconvenient travel was before I invented blue powder. Sən danışa. Lumos. Bu niyə işləmir bəs? Revelio işləyir. Niyə yenilənmədi qum burada? Qəribədir. Daha doğrusu o giriş, niyə yenilənmədi, ya aktivləşib. Məndə xəritədə yazıb ki, aktivdir, amma orada işi vizual olaraq göstərmir. Qəribədir. Deyəm, mən bu, mən ara aparır bu. Bir dənə əlavə missiya var, bir də əsas missiya var. Əsas missiyanın arxasıca mən arası aparır. Əlavə missiyada bax ki, dünyanın harasındadırsa. Buradadır. Nağardım həmən. Mən nağardım. Weasley dərsdən sonra ikinci səviyyə olmalısan, transfigurasiya dərsində transa dönüşmürük bu arada, transfigurasiya dərsində başqa şeylərə dönüşürük. Bu prinsip istəyən adam ona da dönüşər. Başa düşdüm problemləri burada. Buralarda yer seçməliyəm, bura teleport olmalıyəm, bura görsüz bağlıdır. Piyada gedə bilərəm, bir də özüm bura teleport ola bilərəm. Gəl bura teleport olaq. Bura nöqtə qoyaq. Bura. Bura da teleport olaq. Çünki niyə də yox? Gidək görək. Revelio. Sən öl, Revelio. Sandığı aça bilmirəm, məlum məsələ. Burada mənim götürə biləcəyim bir şey yoxdur. Alma var. Getdik.
Bu nədir burada, burada, aha bu şey mahnıdır. Neyse gedək görək bu əlavə questə gedək görək bizə nə deyir ümumiyyətlər. Sən valideynlərin çoxsu deyir Gryffindorçular idi, arvad deyir şəkildəki. Sən kimsən hə? Ha? Sən kimsən? Bu klonu xatırlamıram Hogwarts'da mı? Gidək. Biraz şey oxşuyur. Joker'lə Alice'deki papaqçı oxşuyur. Lucan Bratella. Lucan Bratella ilə danışmalıyım. Ha, görürsən burada yenə, yenə var. Sandıq. Amma bilmirəm necə açmaq lazımdır. Ya ümumiyyətlə buradadır mı? Bura nədir belə? Bu nədir belə? Argyleshire xəritəsi. Yaxşı, Şotlandiyanda hansısa göstərir. Bu nədir? Nəsə eləməliyəm bura? Nəsə eləməliyəm ya yox? Xəritə... Xəritənin arxasında var nəsə. Xəritənin arxasında nəsə var və mən nəsə eləməliyəm. Bəlkə. Bəlkə belə, bəlkə belə. Lumos. Bəlkə Lumos. Revelio. Heç bir işləmədi. Deməli ora elə bir şey lazımdır ki, mən hələ ki bacarmıram onu. Lucan Bratella. Gedək Lucan'dan danışaq görək Lucan nə deyir. Mən əsas sujet xəttinə tələsmirəm əslində. Aha, buranı kəşf elədim. Bu nədir indi? Ağarım bunu mən. Bu nədir indi? Şəkməsə gətirməliyəm bura. Akio, Levioso. Ah! Ay bilən ağardım. Yox oldu heykəl. Heykəl yox oldu. Bu tapma, bu döyüşçüydü. Bunun ağızı, hə, heç nə. Bu döyüşçüdür prosta. Bu heç. Bununla danış, sənlə danışmalıydım. Yox. Bununla danışmalıyam da doğrusu. Tak, orada açar var. Burada başqa. Aha, saat qülləsi. Buranı xatırlayıram. Qəşək. Mənim nailiyyətlərimdə nəsə var. Gözlərini götürə bilirəm. Mənə nəsə verdi. Bax, burada gördünüz. Nə verdi sən canım? Əlcək. Qəşək, bu əlcəyi verir də mənə, amma haradan götürüm bilmirəm. Kolleksiyalar. Nəsə, kolleksiyalar önəmli deyil hələ ki. İnventarda mən yoxdur. Paltar olaraq. Vermir, görsünüz. Mən onu ardansa deməli götürməliyəm gedib. Ya da ki, almalıyam, kim bilir. Aha, bura level 1 açar istəyir. Buralarda başqa heç bir şey. Bu nədir? Qəşək. Yəni, bu boyda pul verirsə, yəqin bu pulu nəyəsə xərcləməliyəm, də mən? Salam, mələk üçün pulu. Sebastian dedi ki, sənlə danışın. Ay, Sebastian səni göndərdisə, deməli bəsdir bilmək. Aha. Bura ancaq deyir, dəvətlə də bu qapalı klub. Amma Sebastian səni təklif edibsə, deməli, həqiqətən təəccübləndirmsən onu. Haa, deyir, çox zordur bunu eşmək. Sebastian pis qaqaş deyir. Haa. I match you with other duelists and whoever is still standing in the end wins. Aha, döyüş nədir? Sən gəlirsən, sən döyüşməyə başlayırsan, sənə başqa bir döyüşçü verir, ayaqda qalan odur. Qalib də pul qazanır. Nəsə mükafat. Hə, sənin klubuna qoşularam. Əlbəttə. Aha, duel çox babat əyləncə vaxtıdır. Deyir, razıyam. Həm də ki. Bu nədir? Cross, çarpışlar, çarpışmış çubuqlar, çubuq davası deyək onlara, mən razıyam, davay çubuq davasına, ring apar mənə, məktəşəm, gəl deyir, başlayaq bilet, elə demir mən, yaxşı, deyir, əyləncələr başlasın, əsələr, fişənglər başlasın, aha,
Qəşəkdir ki bu. Bu nə deyil? Break the yellow yours as you contrast with like Luis Leosa. Aaaa. Nivyoso. Gördün nə tərk peçlərin odun qoyuram. Amma birini öldürün birinci. Lumos. Kakoy Lumos. Nə Lumos amıq? 1, 2, 3, 4. Superfy bülə. Oh. Nəfsdəydə. Tam. Davay. 1, 2, 3, 4. 1, 2, 3, 4. 1, 2. Protego, Superfy. Digit. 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 Düzdür, birinci duelə canımın yarısı getdi. Babat iş çıxarır. Sebastian sənin haqqında pis düşünmə də. Qabaqda babat rəqabət var, amma bu cür davam elə və sən məktəbin yeni çempion olasan. Qəşək say məni. Sayacağım. Biraz vaxt alır bunları təşkil eləmək. Onu biraz sonra görüşərik. Sonra yenə davam edərik. Və yenə təbrik edirəm səni ilk dueli münasibəti ilə. Ok, qırılamıq. Sən burada görməyə şadım yenidən sonra. Yaxşı, ok. Get. Bu nədir belə? Bu nə zirəkdir? Bu nəyin zirəkdir belə? Revelio. Revelio. Vəsəl, buralarda heç nə yoxdur başqa. Getdox, getdox. Xəritənaç. Bu oyunda xoşuma gəlməyən bir dənə bilsiz nə var? Mənə elə gəlir, amma ya da mənə elə gəlir, ya da kəkkdən elədir. Xəritə çox gec açılır. Və ya xəritə ilə bağlı şeylər. Yəni, mən basıram knopqanı, xəritə zat çox gec açılır, ürəyim sıxılır, onu menüda tez-tez hərəkət elə bilmirəm. Belə bir siz yavaş-yavaş hərəkət elə deyir oyun. Bura nədir? Burada olmuşam. O, aç görüm. Vivern fontanı, okey. Vivern bu əcdahanın adıdır, balaca cüppula əcdaha. Transfigurasiya dərsinə gedirik, gəp-gəp-gəp, sən də sığalayım. Hər şey başa düşürəm, amma bu ekranın qaralmasını başa düşə bilmirəm. Bir şey sığalayan vaxtı. Məo! Sən öl məo. Ah, qəşək. Teşkürək. Görə Weasley bizə nə öyrədəcək? O, Dobby'nin babası. Otaq haqqında, profesor. Mən də sən kimi düşünürdüm, Dick. Bəlkə kömək eləyəsən. O, Dick'i izah... Dick'i bağışlayayım. Aa, buradasan. Hə, məncə sən yaxşı bir ikdi, dərsin yaxşı keçdi, hə. Profesor Hekka və Ron ilə babat şeylər eşitirəm. Fik sənə babat şeylər öyrədi, vay görürəm, xeyli. Necə deyirlər o balaca ruinlərdə? Nəy, sən belə başa düşürəm ki... Hə, deyir, belə başa düşürəm ki, sən bura gələnə qədər belə babat macəralar yaşamısan, elə deyilmi? Profesor mənə dediyindən çox. Yox, profesor, yox. Ətraflı yoxdur. Hə, görürəm. Nəysə, deyir, öyrəndiyin şeyi davam elətdirməlisən, irəli aparmalısan. Əlavə tapşırıqlar verəcəm ki, proqresin artsın. Profesor Ronan dedi bunu. Bunun kimi bir şey deyil, hə, Ronan. Əslində, Profesor Ronan sənlə görüşəcək çöldə, sən ilk tapşırıq vermək üçün. İndi, Hogsmeade-də səyahət məsələsində. Nəsə, deyir, əvəz eləməyə bacardıq sənin keşiklərini. Çox sağ olun, Profesor. Və Mr. Ollivander sənlə əlaqə qaracaq ki, sənə çox möhtəşəm bir çubuq zəlsin. Sən öz dərslərini yaxşı apardın müvəqqəti çubuqla, amma sən öz çubuqla elədiyin tesimlər daha güclü olacaq. Oy, pardon. Deməli, deyir ki, sən yolda, axı əcdaha biz az qalı yiyirdi, yolda əşyalarını itirdi bu gədə və bu şərf mənə qıcıq elə, şərfi çıxardacaq. Yenə papaq yaxşıdır, aski ilə şərfi çıxardacaq amma. Deyir, nə üçün, deyir, sən bəzi əşyalarını bərpa elədiyim. Ollivander da sağa kömək eləyəcək ki, sənin çubuğunu sağa şey eləsinlər. Hə, Ollivander ardadır.
Hogsmeade'de. Ha, o buradadır. Most people are familiar with the shop in Diagon Alley. We're fortunate to have someone like him nearby. Mr. Ollivander is a general craftsman and highly skilled wand maker. Neyse, Tobaba çubuklar düzəlir. Neyse, ondan başqa heç kimə deyir güvənə bilmərəm çubuq düzəltməkdə. Aha. Heç vaxt spellcraft haqqında eşitməmişdim. Transfigurasiya sehri haqqında nəsə bizə məlumat verir. Deyir orada spellcraft, tilsim qayırma. Bax, yəni söz və söz tərcümə eləsən, yəni tilsim qayırma, yəni tilsim qayırma haqqında əlavə deyir məlumat verəcəm sənə. Hə, mənə başqa nə deyə bilərsən bu sok mağazasından? Sok mağazası deyil. Although they rarely sell recipes. Professor Sharp asked that they... Aha, keçə bilirəm. Qəşəy, Hogsmeade-ə getməyə hazıram. Qəşəy, çox qəşəy. İstəyirəm, öz sinif yoldaşından ilk ziyarətini gedəsən. Eləyəsən. I've noticed you spending time with them. Bəlkə Sebastian Svalov və ya Nati. Nati hansıydı, qara... Sebastian'ı seçirəm. Sebastian'la gedərəm. Sebastian'la. Şadam eşitməyə. Mr. Salo çox bacarıqlı seyirbazdır və sahəni bilir. Nətər nə? Rookwood nədir? Ola nə deyir? Best to avoid him and his associates, including his right hand of sorts, Theophilus Harlow. Neyse, burada deyir, çoxlu amıqlar var, onlara ulaşmasan yaxşıdır, türlər demiş. Bitirməyə vaxt yoxdur. İşini tamamla və slivişni pivə içə bilərsən rahat. Neyse, o gedirik slivişni pivə içməyə. Gedək də, gedək sabaha pivə içməyə. Dən gözəm anana nali şey verir. Ay, getdi. Professor Ronin'ə öz ilk tapşırığını görmək üçün danır. Mending Charm, Reparo. Sən ilk tapşırığını şeyləsən, sən Reparo naliyyəti verəcək. Reparo tilsimini verəcək. Aha, Reparo söhbəti qəşən söhbətdir. Reparo, görsünüz. Hogsmeade-də xoş gəlmirsən. Nə deyir? Reparonu birinci öyrən, sonra Reparo lazımdır. Nə verəcək? Qədim sehir sıçrayışı. Nəysə, gedək. Gedək birinci öyrən professorla ilk tapşırığımızı eləyək. Bizə Reparonu öyrətsin. Sonra da davam edək. Başqa nə var burada? Revelio. Nəsə, çırt elədi. Çırt eləmək demək ki, ətrafda nəsə var. Məsəl üçün, burada görsünüz. Hop. 50 qızıl, qəşəng, püstöl. Başqa, başqa artıran var. Orada nəsə elə biri var. Hop, gördünüz. Bu nədir? Qismən transfigurasiya. Nə qardır ki, bu? Bunun içində nə var ki, belə qismən transfigurasiya olub? Oh, elf sümüyü. Ay, ya Allah, pişiyin şəkili. Çox kədərlidir. Şəkildə pişiyi olsun, sığalaya bilməyəsən. Çünki əsrlər bundan əvvəl ölüb. Nə üçün? Gör. Vso. Ay, ya Allah. Ma. Ma. Bu kimdir? Bu Ronin'dir. Hətta əlimə telefonu aldım bir anlıq. Vacib mesaj yazmalıydım. Hə, mənə söylədəsən, qocamıq. Və çox faydalı biri. Birləşən tilsim, Repero. Hər şey düzəldir. Qırıq əşyaları qayıt düzəldir. Göründüyü kimi deyir, faydalıdır, düşündüyündən də çox. Weasley demişkən, sağ ilk müəllim deyiləm ki, tək müəllim deyiləm ki, sağ yeni spellər tilsimləri öyrədəcəm. Yəni, bir neçə müəllim sənə öyrədəcək yeni tilsimlər. Amma tilsim öyrətməmişdən əvvəl hər əsə sənə bir tapmaca verəcək, daha doğrusu tapşırıq verəcək. Sənin üçün birdən tapmaca var, tapşırıq. Ged onları elə, sonra gəl, mən sağ reparanı öyrədəcəm. Tapşıracam.
Tapşırıqların məqsədi nədir? Why must I first complete tasks to learn reparo? Niyə reparon birbaşa öyrətmisən? Compared to first hand experience and these tasks should provide you with just that. Such experience is invaluable when mastering any new bit of magic. Nəysə, deyir, biraz təcrübə qazanmalısan. Okay, ok. Tapşırıqları edəcəm. Right away, professor. İndi eləyəcəm, başlayacağım deyir. Nə deyir, Sənzan, nə deyir? Uçan kağızları topla. Deməli, iki dənə kağız toplamalıyam. İki dənə uçan kağızı toplayıram. This is the right area. Bu bir. Topladım. Burada da... Yo, Akio yox. Levioso. Levioso. Götür görüm. Qəşəy, səviyyəm artdı. Tap-batap səviyyəm artır ayız aramızdır. Bu nədir burada? Bu iki suymuş. Mən də deyirəm nədir o. Nə qəşəy yerdir buna da? Nə kayf yerdir ala. Belə yerdə oxuyasan, sən öl. Adam heç məzun olmaq istəməz. Belə, gedək. İkinci kağız dedi o tərəfsə o tərəfdə. İndi kişinin dediyi şeyləri izah edeyim mahiyyətini. Kişi deyir ki, çoxlu müəllimləri var, hərəsə sənə bir tilsimi öyrədəcəkdir. Əlavə dərsdən kənar tapşırıqlarla. Amma daha əvvəl sənə tapşırıq verəcəklər. Tapşırıq eləsən, sənə öyrədəcəklər. A flying page must be around here somewhere. Radardas olmalıdır uçan. Aha, çırt nəsə çırt elədi yenə. Başa düşdüm. Burada elə bil ki, mən uçan kağızı yığmışam. Ay, yox, yığmamışdım. Bu da belə. Əfsanə. Qəşəng. Başqa elə bir kağızlar da var idi burada uçan, hə? Yox, bu başqa otaqdaydı, burada deyildi. Nəsə gedək. Hələ ki, tam öyrənə bilməmişəm sol-sağ söhbətindən. Çaşıram. Gedək. İndi bax, bunu verəcəyi bura kişi bizə tilsim öyrədəcək. I trust the preliminary data. I completed the assignment. Bacardım, müəllim. Möhtəşəmsən. Sən indi bacarsan da vəbşim deyir bu işi. Al, sayı öyrədim. Repar ona. Hərəkət və səsləndirmə ilə diqqətli ol. Çox güc hiss eləmək istəyirsən. Hiss eləmək istəyirəm. Your wand is a conduit of your magic. Xatırla ki, sənin çubuğun, sən sihirin nə bilim nə isədirsə, bilmədim nəyi. Bu qırmızı şey yox! Çat həpçi. Bu qırmızı şey nə üçündür bilmirəm, o yaxşı. Reparo. Vso, reparo. Yeni tilsim öyrəndik, düzəldə bilir. Reparo ilə... Xarab olmuş şeyləri düzəldə bilirsən mühitdə. That's it. Very good. Qəşəy, bacardın. Mending something. Have a go with that broken statue in the alcove by the water. It allegedly symbolized heartbreak. Perhaps a jilted lover thought it too accurate and nəsə deyir, praktika eləmək istəsənsə burada bir dənə heykəl var, ondan başlaya bilərsən. Suyun yanında. Qırılmış ürəklər mənasında da o heykəl, nəsə belə. Reparo. Nə, reparo olmazaq heç nə yox idi. Yalandan nə fıs-fıs səviyirsən. Bunu deyir yəqin, hə. Reparo. Qəşəy, bacarmısan deyir. Zor işləyir, hə, görsən. Revelio. Kimisə qəlbi qırılıb, bu onun heykəldir. Ah. Ah. Bütün tilsimlər buradaymış ki. Gözlə, gözlə, ok. Aha, yenə şey işləmir. Şey yenə işləmir. Bu zibilin adı nədir? Gözə göstərəcəm indi. O, post. Bu yenə işləmir, niyə? Bu hansı məntiqlə işləyir işləmir, mən başa düşə bilmirəm. Bəlkə belə. Yox. İşləmir. Söhbət nədir? Mən sizə nə görürüm? Burada nəsə çox ciddi bir bug var. Burada nədir? Bizim öyrənə biləcəyimiz bütün tilsimlər buradadır. Və mən aşağıda görürəm orada kəlləni görürəm. Kəllə avadakı da avradı əlbəttə ki. İkincisi deyəsən imperiyodur. Üçüncüsü də yox. Biri imperiyodur, biri krucosdur. İkincisi krucosdur, üçüncü imperiyosdur. Üçü də qadağan olmuş tilsimlərdir. Onları eləsəm, poxu çıxır yəni.
Bu arada hə, onları eləsən bu dünyada oyunun sujetinə necə təsir edir? O piş piş. Bunu sığallamışdım, yox. Ya hə. Nəysə, pişiyi artıq sığallamaq məncə böyük şey deyil. Tam əksinə pişiyi sığallamaq lazımdır. Mao. Deməli növbəti hədəf nədir? Biz getməliyik Hogsmeade, elə düzdür? Və görürsüz bizə xəritə darıxdır. Siz nə yavaşdır? Visit Hogsmeade. Ha, yenə. İşləmir. Mən başa düşə bilmirəm o pulta görədimi yoxsa nəyə görədi. Amma pultdan olduğu göstərilmiş olunmur. Gəlin belə gedək. Nəysə sırf şeyə görə sırf bax indi bu amıq işləmir deyə, bax bu işləmir deyə, bu kursor işləmir deyə mən indi seçə bilmirəm heç nəyi. Ya sey belə eləyə bilmirəm ha, başa düşürsüz? Sey belə eləyə bilmirəm. Mən nətər edeyim indi sey vızadı. Burada deməli çox qəribə bir şey baş verir. Fikir verin. Mən mən pultu dəyişəndən sonra bu nədir? Hə, çıxmaq. Mən pultu dəyişəndən sonra, ikinci pultu bağlayandan sonra, yəni birinci pultdan çıxıb ikinci pultu qoşandan sonra məndə işlədi həmən o kursor. Amma bəzən işləmir. Mən heç cür başa düşə bilmirəm o necə olur. Kursor ya işləyir, ya işləmir. Aç görün buranı yaxşı. Gözlə. Dayan, burada kağızlar olmalıdır. Mən Revelio eləyək. İstifadə elə. Bu nədir? Belə eləyəndə nə olur? Kağız görürəm. Gözlə. Gəl bura görüm. Da, kağız getdi. Bir dənə də kağız var dedim də burada. Biz buradakı kağızları nəzərdə tuturduq. Gəl bura. Bu da belə. Başqa kağız varmı? Deyəsən o tərəfdə var elə, belə yox. Deyən, bax buradakı tilsimlər var ha. Yo, gözdə. Bəlkə nəsə Lumosla bir şey eləməliyəm burada. Revelio. Hə, aç göstər görüm. Nəysə. Levioso, Lumos. Akio, heç bir işləmir. Buna bax, şeydəki heç kəlləsi miyə. Mən başa düşə bilmirəm bu nə deməkdir. Bu tapmaca nə deməkdir? Yəni nəyi nəzərdə tutur bu? Bu qəribədir. Özdə qəribədə varlıqlar var. Nəysə. Gözəyəm haranı deyir bu. Bura çıxmağı istəyir. Məni aparar o tərəfə. Gedə. Çox ilişməyək. Onsuz da vaxtı gələndə biləcəyik də yəqin ki, o şeyləri necə eləmək lazımdır. Tapmacaları. Hələ ki, çox özümüzü beynimizə təcavüz eləmək. Təzə gəlmişik məktəbə. Bu nədir? Nə var onun arxasında? Açmışıq orada. Sonra buradan. Bax, amıqlar tərpənir, görürsüz? Mən sizə demişdim, ona tərpənir. Bu kimdir? Aha, nəsə çırt elədi. Çırt eləmiyor demək ki, orada sənə nəsə var. Haa, yoxsa yox, yoxsa mən sapaşa düşmüşəm bütün hər şeyi. Bir dənə də Revelio. Getdik amıq. Sebastian, getdik pivişməyə. Salam Sebastian. Aaa, mənim yeni dostum. Mənim yeni dostum. Mənim yeni dostum. Oğuşum, ilk dəfə getsən Hogwarts'ın kənara, hə, ilk dəfədir. Bura gələn ən sara getməmişəm. Bura bir gündür gəlmişəm də. Hə, sən ən zor qaydalardan biri olacaq sənin üçün. Hogsmeade çox zor balaca yerdir. Özü-özünü təmin eləyən. Gedəkmi? Gedək. Yağlı pivə istəyirəm. Xatırladım ki, yağlı pivə burada dedikləri alkoqollu içki deyil. Zəncəfil pivəsi var məsələn, o da alkoqollu deyil. Və Hogsmeade buradır. Hogsmeade-i filmdə xatırlamıram. Ona görə bilmirəm buradır ya yox. Sebastianı Hogsmeade-ə qədər apar.
təqib elə. Thank you, by the way. Ha, sağ ol bu arada. Of course. Ha, dəyməz. Sən duellə pet modun qoydun. Sən ya göz qulaq olsam yaxşı olar deyir. Yoxsa lap lap pet mod qoyursan da. Wizlet demiş, sən çox belə maraqlı yanaşır ha. Ha, maraqla yanaşır, zordur ki onda. Given my detention record. Oy, da nə gözəl yerdi. Nə gözəl yerdi. Düzdür, əslində full keyfiyyət rejimini qoşmamışam, amma full keyfiyyət rejimini qoşsam məncə çox işə görünəcək. Nəysə, bu qaqaş, qaqaş deyilənə görə çox qayda pozuntusu eləyir. Deyir, sənlə gəlməyim o məni bir dənə cəzadan xilas elədi. Nəysə, gedək. Belə deməli, Hogsmeade-də belə piyada getmək olar, hə? Yana ilə susazıyıq. Well, I suspect it's a matter of differing opinions. Qaqaşdan soruşuruq ki, bəs bu restricted section and I on the other hand am inclined to disagree. Oh. Salaməleykum, bu nədir? Lace swing flies. Nəsə götürdüm. Material götürdüm. Aha, deməli burada deməli gəzib mən əşyalar yığa bilərəm özüm üçün. Görürsünüz, çoxlu eşyalar görürəm. Ay, Sebastian tək elədin. Yaxşı, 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 yaxşı. Zəhləm gedir oyunlarda belə şey eləyəndə. Oyun qadağan eləyəndə. Özüm bilərəm, ara gedirəm. Gə, getdik. Nəsə, kitabxanaçı haqqında danışdılar. Kitabxanaçı ilə nəsə bu sözləri çəp gəlib. Nə baş verir? Bağ özün, babat görüntüdə. Hipoqrif deyil bu. Hagrid'in şeylərindən biri. Saxladığı bir şey vardı. Hətta Harry Potter'ın bölümlərindən birini xilas edirik onu. Zamanda geri qayıdıb. Malfoy'u dişləmişdi deyə amıq dədəsinə tapşırtdırdı ki, onu öldürsünlər. Edam eləsinlər. Edam eləyirlər, sonra zamanda geri qayıdıb şey eləyirlər. Ooo, dağılmış bina. Buna reparo eləyə bilərəm. Qadağan olunmuş meşədir, bura girmək olmaz deyir tələbələrə. Amma mən bura bunu qoyublar, siz nə vaxtsa gələcəm deməli. Hə, ruinlərdən o tərəfdə deyir Hogsmeade. O, Hogsmeade o. Yaxşı. Nə gözəl yerdir. Uff. Siz bu gözəlliyə baxın. Hogwarts. Hətta maksimum keyfiyyətdə oynamıram. Bir dənə baxmaq lazımdır. Çəkilişdən kənar maksimum keyfiyyətdə oyun necə görünür, neçə FPS verir. Belə normaldırsa oynamaq olursa, baxmaq olar. Göbələ yığaq. Fürsət var ki, göbələ yığaq. Bu belə... Bu deməli, bizsiz nələr üçündür? Mən sehirli soklar deyəcəm, pis çıxacaq. Sok deyil bu. Bu nədir burada bu arada? Nə varım indi bunu mən? Çıxa bilərəm oradan. Ha, axtar, gözlə. Axtar. Aa, Leviosa eləyə bilərəm. Nə eləyəmirəm? Aha, birini elədim, o birisini eləyə bilmirəm. Belə çox da tığın, çox da lazım deyil mənə, onsuz da buradan keçdim. Nəsə tapdım, amma belə fikrim yayında deyə bilmədim nə tapdım. Nəsə paltar idi deyəsən. Nədə qalmışdıq? Mən də zapı kimi xodlanıram danışmağa başlayanda. Nədəsə qalmışdıq biz. Əş, nəysə getdik. Nəsə danışırdı, bu yadımdan çıxdı. Mən nəsə danışırdım, yadımdan çıxdı. Hə, şeylərdən danışırdıq. Bu potion dediyimiz şey, eliksir deyək də ona, eliksir. Amma potion təkcə eliksir deyil axı. Nəysə, otlardan sayfa son bir şey düzəldir, o da. I've always thought Thestrals pulling a carriage a bit grim. Though I suppose most people don't actually see them at all. But you can see them. Unfortunately. But you've seen quite a bit yourself first hand too. Most notably that dragon attack. Hopefully the rest of your year isn't as eventful.
Aha, əjdaha hücumundan danışır. Deyir, nəsə gördüm zırt pırt, deyəsən atlardan danışır. Bu arada o atlar var idi, sifdə biz görmürdük. Aha, öz-özünə gedirdi o şey, fayton. O qabaqdakı atları ancaq görmək üçün gərək sən həyatında gözün qabanda kimisi itirəsən. Deyəsən ondan bəhs edirdilər elə. Oh, Məsi, gəl səni sığallayım. Ay Allah. Dəqiq eləyəcəm, mənim pişiyim gələcək, qulağımın dilində şapalaq qoyacaq. Onun elə bir xasiyyəti var. Nəsə gicdə eləyən kimi gəlir sıfatımdan şapalaq qoyur. Balaca pəncəsindən. Ki, amıqlıq eləm. Göbələ yığa gedirəm. Hello, Mr. Moon. Have you met our new fifth year? Salam mülək, sən kimsən? Bu yüce içib, bu yüce gedib. Yaxşı, sən amıq deyib. Bu mənə baxırdı, gözləri yekə tarılka boydaydı, nə? Demi qayıs nədir? Qıllı və tüklü, iyrənc bir varlıq. Mən qasıra getməliyəm, orada təhlükəsizlik sığırlar. Nəsə qabaqda görüb bu. Demi qayıs. Deyiriz, balqabaq suyunu nə töküb bilmirəm, amma nəsə çox aşır, abardıb deyəsən. Bu nədir? Akio. Akio. Ay daşı. Nəsə, bunun bacısı da Slizerində işləyir, işləyir deyəndə, yəni oxuyur, yaxşı deyir, indi amma yaxşı deyil başqa yerləri. Dayı, bilmirəm, bacı nardadır. Oh, Hogsmeade gəldi, Hogsmeade. Hogsmeade-in şeyində 2 dənə qaban, yaxşı. Ooo, qıfıllar görürəm, başqa nə var, Revelio bilə. Honestly, if one could bottle the magic of this place, I don't know if it's the shops or the people, but there's just something about it. Nəsə, deyir, başa düşə bilmirəm nədir məsələ, amma burada Hogsmeade-in nəsə özəlliyi var. Oğruq eləyim biraz, 2 qəpik, qəçək kasıçılıqdır buralarda. Sandıq var, qapıdan çəri girə bilirəm. Salam mələk, kimisə evinə gəlib oğruq eləməyə gəlmişəm. Salam mələk. Qıfıl ə? Oh, açıb baxa bilirəm. Oh, qəşək, əlcək. Danışa bilmirəm. Amıq, sən gəldim şıq... Neysə, amıq çox oldu. Şaqalat, sən şıqafını gəldim, meşdən heç vecinə də olmadı. Heç nə olmamış gündə getdik. Ha, burada məsələn bu deyir, bu nədir? Serdivim, nə bilim, nə qaldır onları, qazançaları. Oho, 6-cı səviyyə oldum. Gedək görək nədir, nə var, nə yox. Hə, bu nətər eləcəyik. Vizli mənə dedi ki, sənə bir siyahın var eləcəyən şey. Çubuq və başqa şeylər. Hə, toxumlar, xüsusi... Nədir bunu? Tilsim qayırmaq üçün əşyalar və nəsə. Əla, davayın da başlaya eləməyə. Vaxtım var ətrafdan soturlanmağa. Bacım üçün bir şey axtarmağa gəlmişəm, qıqrız vaxtım var. Taqşı, bitəndə gələrsən yanıma. Xatırla, eyləm, bu Hogsmeade-dir. Hogsmeade Village, different site, shops, ok. Nədir, Hogsmeade-in xəritəsi də var. Ooo, Hogsmeade-in əməli başlayı ki, xəritəsi var. Ulduz nədir bu? Ulduz binalardır, bu nəsə çubuqlar falan. Aha, yaxş. Maraq nöqtələri. Vəsio, bildim, gəlin belə eləyək. Növbəti bölümdə Hogsmeade-i altdan üstdən, altdan girib üstdən çıxırıq. Araşdırırıq qəşəkcəni dibinə qədər. Bu bölüm qısa olsun qoy bu dəfə. Çünki belə məntiqi sonluq gəldi. Mən sizlə sağollaşıram, xatırladım ki, oyun seriyasının sponsoru multistore.az, online servislər və oyunlar mağazası. Mağaz haqqında məlumat rəylərdə var, daha doğrusu videonun təsvir hissəsində. Like atmağı, rəy yazmağı unutmayın, videonu dostlarınızla paylaşmağı unutmayın və növbəti bölümdə görüşənə dək.